Salam uşaqlar, bugün biz 1-ci sinif Azərbaycan dili dərsliyinin 2-ci hissəsinə qədəm qoyuruq, başlayırıq. Başlamadan öncə onu qeyd edeyim ki, biz 1-ci hissədə artıq 4 bölməyə tanış olmuşduq. Bu bölmələrlə azdan çoxdan maraqlanmışdıq, azdan çoxdan deyil, hətta dərinliyinə qədər maraqlanmışdıq və məlumatlanmışdıq. Bölmələr deməli belə idi, ailə və məktəb haqqında bölmə var idi, daha sonra təhlükələr haqqında bölmə var idi ki, hansı ki bizi xəbərdar edirdi, hansı təhlükələr ola bilər və biz necə qoruna bilərik. Üçüncü bölməmiz sağlamlıq haqqında olan bir bölmə idi və nəhayət dördüncü bölməmiz isə təbiətlə bağlı bölmə idi. İndi isə bizim qarşımızda daha yenə 4 bölmə var. Bu bölmələr 5-ci, 6-cı, 7-ci və 8-ci bölmələrdir. Baxaq görək bu bölmələrdə nədən bəhs olunacaq. İlk olaraq bölmənin adını görürük nağıllar aləmində və həmin bölmədə keçirilən fəsillərin adları qeyd olunub. Nağılçılar, xəyal dünyası, biləndərin macəraları, heyvanlar haqqında nağıllar. Daha sonra, deməli, biz bu bölmədə sizcə nədən bəhs edəcəyik? Nağıllardan, bəli, nağıllardan, xəyal dünyasından. İndi mövzumuza keçid edəndə deyəcəm nəyə görə xəyal dünyası adlı bir mövzu var, nəyə görə macəralar adlı bir mövzu var. Bunların hamısını bir-bir xırdalığına qədər izah etmiş olacağım. Daha sonra 6-cı bölməmiz, yəni daha doğrusu 2-ci hissəmizin 2-ci bölməsi Vətənim Azərbaycan. Biz burada, deməli, Vətənim Azərbaycan deyidikdə vətənimiz, bizim dövlətimiz, bayrağımız, himnimiz, gerbimiz, ümumiyyətlə torpaqlarımız, sərhədlərimiz. Azərbaycan deyiləndə nə başa düşülürsə, vətəndir. Düzdürmü uşaqlar? Biz özümüz də vətəndaşlarıq, yəni vətənin nümayəndələriyik. Bu bölməmizdə hansı fəsillər var? Vətən nədir? Vətənimizi tanıyaq, vətənimizi sevək və çağırır vətən mövzuları var. Nəhayət, yox, hələ son bölməmiz deyil. Yaxşı nədir, pis nədir? Deməli, burada da ana məhəbbəti, qara gözü macərası, mərhəmət, dostluq kimi fəsillər var və nəhayət son bölmə, dünyanı kəşf edirəm bölməsi, keçmişə səyahət, çörək, cizgi filmləri, kosmos. Yəni, dünyanı kəşf edirəm daha ümumi bir mövzudur, daha yüksək təfəkkür tələb edən bir mövzudur. Oranı keçdiyi də demək olar ki, artıq görürsünüz kosmos adlı, keçmişə səyahət adlı mövzular var və bu da sizin diqqətinizi çox cəlb edəcək, əminəm. Deməli, artıq bütün bölmələrimiz haqqında, yəni nə keçəcək ikinci hissədə azdan çoxdan məlumata sahib olduğumuz üçün nə edirik? Bəli, düz bildiniz. Nağıllar aləmində bölməsinə keçid edirik. Yəni, ikinci hissəmizin birinci bölməsi. Amma ümumi götürsək, birinci sinifimizin 5-ci bölməsi. Nağıllar aləmində. Uşaqlar, görürsünüz, nə təsvir olunub burada? Əvvəl şəkilə baxaq. Uçan xalça, onun üzərində bir qız və bir oğlan dayanıb. Düzdür. Heç görmüşsünüzmü xalça uça? Belə bir hadisənin şahidi olmuşsunuz? Xeyr. Yəni, əslində bunun mənası o deməkdir ki, nağıllar. Nağıllar bizim xəyal dünyamızı, təxəyyülümüzü, yəni biz orada xəyal qururuq. Hər hansı bir nağıl, məsələn, biri var idi, biri yox idi. Başlayır, düzdürmü? Məsələn, eşitmişsiniz sizin nənə babanız ya da ata-ananız. Yəqin ki, yuxuya getməzdən əvvəl ən az bir-iki nağıl oxumuş olub. Ya da heç, əgər oxunulmayıbsa da, hər hansı bir kitabdan, nağıl kitabından, ya dostlarınızın danışdıqlarından, ucundan qulağından eşitmişsiniz, yəni nağılın nə olduğu və nədən danışıldığı barədə. Biri var idi, biri yox idi ilə başlayır. Daha sonrası göydən üç alma düşdü. Biri mənim, biri nağıl danışanın, biri də nağıla diqqətlə qulaq asanın. Yəni, belə bir sonluqla bitən, yəni biri var idi, biri yox idi ilə başlayan, almaların düşməsi ilə bitən, belə deyim, hekayətlərə nağıl deyilir, yəni. Nağıllar digər yazılardan nə ilə fərqlənir uşaqlar? Nağıllar, yəni, real həyatla əlaqəlidir. Məsələn, uçan xalça. Biz heç uçan xalça görə bilərik. Xeyr, bu demək olar ki, bizim xəyalımızdır, xəyal məhsuludur. Həqiqəti əks etdirmir.
Sadəcə insanlar öz xəyal dünyalarını, öz nağıllar aləmini, məsələn, siz cizgi filmlərinə də baxırsınız. Cizgi filmlərdə də elə epizodlar olur, elə yerlər olur ki, elə səhnələr olur ki, onlar həqiqəti əks etdirmir, düzdür? Məsələn, bir cizgi filmi deyəcəm, bəlkə də azdan çoxdan baxanlar var, amma biz hələ birinci sinifi baxmaya da bilərik. Deməli, Narniya sənnamələri var. Orada deməli, əslində bədənlərinin yuxarı hissəsi insan şəkli, aşağı hissəsi isə, belə deyim, at şəkilli bir obrazla rastlaşırıq. Amma halbuki, real həyatda belə bir varlıq yoxdur, düzdür uşaqlar? Deməli, bu nağla bənziyir. Düzdür mü? Cizgi filmlərdə də belə bir xəyal məhsulu, xəyali obrazlar öz əksini tapır. Ya da məsələn, elə Cırtdan nağılında div. Div deyilən bir şey varmı uşaqlar? Yəni, div deyə bir varlıq varmı? Ki, hamını yesin, adam formasına oxşasın, iri olsun və hamını başlasın yeməyə ya da hər nəysə. Belə bir şey var? Xeyr. Məsələn, Cırtdanın nağılını ona görə dedim. Deməli, bu nağıllar nə edir? Həqiqəti əks etdirmir. Və ya belə bir nağıl da var ki, onun cüzgi filmi də var hətta. Balqabaqdan sihir yaradır və balqabaq arabaya çevrilir, gözəl paltarlara çevrilir. Amma belə bir şey deyir ki, şərt qoyur ki, saat 12-yə qədər əgər evinə qayıtmasa, qıza deyir. Saat 12-yə qədər evinə qayıtmasa, bu sehir hamısı yox olacaq. Yəni, yenidən balqabağa dönəcək. Sizcə siz sehirə inanırsınız, sizcə sehir mümkündür. Yəni, belə bir şey var həyatda. Təbii ki, də yoxdur uşaqlar. Amma bu bizi neyir? Həmişə cəlb edir, bizi maraqlı. Gəlir, elə mənim özümə də çox maraqlı gəlir. Yəni, fərqi yoxdur, böyülü, kiçili. İnsanların maraq dairəsindədir həmişə. Bu dəqiqə nağıl oxusaz ya oxusam, mənə də maraqlı olar. Sonuna qədər hətta dinləyərəm. Çünki bu bizi cəlb edir və biz buna qulaq asanda rahatlayırıq, öz xəyal dünyamızı işə salırıq. Bir anlıq bütün uzaq, necə deyim, bizi rahatsız eləyən, bizi xoş təsir etməyən fikirlərdən uzaq oluruq, arınırıq. Buna görə nağıllar bizim üçün olduqca əhəmiyyətlidir. Həm də nağıl söyləyəndə ya da özümüzdən də nağıl qura bilərik. Nağıl eşidəndə beynimiz artıq yaradıcı təfəkkürə başlayır. Yəni, biz öz yaradıcılığımızı artırmış oluruq azdan çoxdan. İndi isə çox danışmayayım. İndi isə keçək suallara. Sizcə bu bölmədə nə haqqında danışılacaq? Təbii ki, nağıllar haqqında danışılacaq. Çünki bölməmizin adı da nağıllar aləmindədir. Şəkillərdəki hansı obrazları tanıyırsınız? Gəlin, baxaq. Şəkildəki obrazlar, baxın. Burada aybəniz, səhv eləmirəmsə, ağbəniz ya aybəniz belə deyilir. Və 7 olmalıdır. 1, 2, 3, 4, 5, 6, 7, bəli. Onun da balaca boy, kiçik boylu dostları var ki, hansı ki ona kömək edirlər. Daha sonra uçan xalçanın nağılını bilirik. Bir sıra nağılları bilirik. Düzdür mü uşaqlar? Sual verir ki, hansı nağılları oxumusunuz? İndi artıq siz indiyənə qədər hansı nağılları oxumaya da bilərsiniz, eşidə bilərsiniz, oxuya bilərsiniz ya da televizordan baxa bilərsiniz ki, bəzi verilişlər var idi ki, səhv eləmirəmsə, cizgi filmi ilə yanaşı nağıllarda danışılırdı bu verilişlərdə. Artıq siz hansıları bilirsinizsə, onların adını çəkirsiniz. Amma bizdə ən tanınan nağıl hansıdır sizcə? Cırtdan və Tıq-tıq xanımın nağılı, düzdür. Sevimli nağıl qəhrəmanınız kimdir? Onun haqqında danışın. Artıq sizin nağıl qəhrəmanınız, sevimli olan hansıdırsa, sevimli olan dedikdə, yəni ən sevdiyiniz, ən xoşunuza gələn obraz hansıdır, qəhrəman hansıdırsa, o haqqında danışırsınız. Nağılçılar. Birinci bölməmizin, yəni ikinci hissəmizdə olan birinci bölməmizin ilk mövzusu, fəslinin adı nağılçılardır. Gəlin görək, bu mövzu bizə nə öyrədəcək? İlk tapşırıqdan başlayaq. Şəkil əsasında kitabxana haqqında danışın. Uşaqlar, kitabxana
müxtəlif növ kitabların olduğu bir yerdir. İri, böyük rəfləri olan rəf nədir? Rəf kitab qoymaq üçün xüsusi yerdir. Məsələn, siz evdə də rast gələ bilərsiniz, ya da ən bariz nümunəsi sinif otağında. Sinif otağında kitabların qoyulduğu, yəni nizamla qoyulduğu yerə rəf deyilir. Bunu unutmayaq. Deməli, kitabxana ümumi olaraq neçə-neçə rəflərdən ibarət olan və bu rəflərin içində neçə-neçə kitablardan ibarət olan yerə, məkana kitabxana deyilir. Yəni, kitabxana, kitab olan yer, kitablar olan yer mənasında. Və burada uşaqlar, dünya ədəbiyyatı, yəni istər xarici olsun, istər Azərbaycan ədəbiyyatı olsun, hər cür milliyyətdən yazarların kitabları var. Eyni zamanda biz hələ balacayıq, düzdür, bunu öyrənmirik, araşdırmırıq, amma müxtəlif janrlar var ədəbiyyatda. Məsələn, biz deyirik nağıllar. Nağıllar, görürsünüz, baxın, şəkildə də yazılır. Nağıllar, şeirlər, dünya və mən. Görürsünüz, fərqli-fərqli başlıqlar altındadır. Yəni, fərqli-fərqli janrlara, fərqli-fərqli, məsələn, elə birisi ola bilər ki, bəlkə də siz nağıl oxumağı, nağıl dinləməyi yox, şeir oxumağı, şeir dinləməyi sevirsiniz. Yadınıza gəlirmi birinci hissədə biz şeirlər haqqında məlumat keçdik? Dedi, şeir bəndlərdən, bəndər misralardan ibarətdir. Eyni zamanda oxşar səslənən sözlərə nə deyilirdi? Qafiyə deyilirdi. Düzdür. Məsələn, elələri var ki, içinizdə bəlkə də poeziyaya, yəni şeirlərə marağı var, şeir dinləməyi xoşlayır, şeir deməyi xoşlayır, ya da bəlkə də yazmağı xoşlayır, kim bilə bilər. Elələri də var ki, nağıl uydurmağı xoşlayır, nağıl dinləməyi xoşlayır. Yəni, ona görə kitabxana elə bir yerdir ki, siz orada istədiyiniz hər cür kitabı tapa bilərsiniz. Hər cür. Aha, görürsünüz burada da. Nağıllardan hər hansı bir kitab seçir, şeirlərdən hər hansı bir kitab seçir. Daha sonra isə balaca dostumuza müəllim yardım edir kitab seçməsində. Görürsünüz. İndi baxaq, deyir nağıl kitabları necə yaranır? Mətni oxuyun və bu suala cavab verin. Mətnimizin adı balalara hədiyyədir. Baxaq. Çox-çox illər bundan əvvəl bir müəllim vardı. Uşaqlara ana dilini öyrədirdi. Günlər, aylar keçdi. Şagirdlər yazıb oxumağı öyrəndilər. Bir gün onlar müəllimə dedilər. Müəllim, biz artıq hərfləri tanıyırıq, amma oxumağa kitabımız yoxdur. Müəllim bunu eşidib dərin fikrə daldı. O, dəftər, qələm götürüb yola düzəldi. Şəhərləri, kəndləri qarış-qarış gəzdi. Babalardan, nənələrdən eşitdiyi nağılları, şeirləri bir yerə topladı. Onlardan bir kitab hazırladı. Burada söz boxçamıza diqqət edin. Baxın, kitabxana, mən dedim, rəf. Rəf nə idi? Kitabların qoyulduğu xüsusi yer. Fikrə dalmaq. Fikrə dalmaq uşaqlar, yəni fikrə getmək. Xəyal qurmaq, belə deyim də. Məsələn, kimsə sizə nəsə söz danışır, amma sizin fikriniz başqa yerdədir, başqa bir şey düşünürsünüz. Burada nə deyirlər? Ha, niyə fikrə dalmışsan? Yəni, öz aləmində olmaq, belə deyim. Yola düzəlmək, yola çıxmaq, yola düşmək. Aha, mətnimizi davam eləyək. Müəllim kitaba belə bir ad qoydu. Balalara hədiyyə. Uşaqlar kitabı görüb çox sevindilər. Bu kitab Azərbaycanda uşaqların ən sevimli kitabı oldu. Həmin müəllimin adı Firudin bəy Köçərli idi. Bugün Azərbaycanda ən böyük uşaq kitabxanası onun adını daşıyır. Doğrudan da uşaqlar, mən bunu demək istəyirəm. Firudin bəy Köçərlinin həqiqətən uşaq ədəbiyyatı üçün əvəzsiz rolu olub. 1912-ci ildə yazdığı Balalara Hədiyyə kitabı doğrudan da, yəni o kitabda tapmaca, nağıl, hekayələr, yanıltmacılar, o qədər möhtəşəm şeylər var ki və doğrudan da bir müəllim kimi əziyyət çəkib həqiqətən öz dövrünün doğrudan da əzmkar bir müəllimi olub. Bizimsə ona sadəcə təşəkkür etməyimiz düşər.
Mətndən aşağıdakı fikirləri təsdiq edən cümlələri seçin. Keçmişdə uşaqlar üçün nağıl kitabları az idi. Nağılçılar qocalardan eşitdikləri nağılları yazıb kitab hazırlayırlar. Deməli, elə bir cümlə seçməliyik ki, bu mətndən. Baxın, bu cümlələrə uyğun olsun. Keçmişdə uşaqlar üçün nağıl kitabları az idi. Sizcə bu cümləni hansı mətndəki hansı cümlələrlə əsaslandıra bilərik? Baxın, müəllim, biz artıq hərfləri tanıyırıq, amma oxumağa kitabımız yoxdur. Düzdürmü uşaqlar? Belə qeyd olunub. Burada isə nə deyir? Deyir ki, keçmişdə uşaqlar üçün nağıl kitabları az idi. Görürsünüz, təsdiqini tapır. Yəni, olsa uşaqlar niyə müəllimə belə bir şikayət edirdilər? Niyə deyirdilər ki, müəllim, bizim oxumağa kitabımız yoxdur? Daha sonra, nağılçılar qocalardan eşitdikləri nağılları yazıb kitab hazırlayırlar. Bu da düzdür. Nə edir, deyir, o dövrdə Firudin bəy Köçərli nə edirdi? Dərin fikrə daldı və qarış-qarış gəzdi kənd şəhər demədən və eşitdiyi nağılları, şeirləri bir yerə topladı, onlardan kitab hazırladı. Deməli, bu da mətində öz əksinə tapıb. Tapdıq ki, hansı cümlələrdir? Baxın. Aha. Şəkilə aid cümlələr qurub yazın. Açar sözlərdən istifadə edin. Baxın, açar sözləri də verib. Cırtdan, nənə, dostlar, meşə, odun, icazə vermək, icazə istəmək, yağ çörək, torba, getmək. Cırtdan nağını hamımız bilirik, azdan çoxdan bilirik. Biliriksə başlayaq, yəni uydura da bilərik. Yetər ki, cümlə quraq. Əgər görürsünüzsə, nəsə alınmadısa, onda yenə də videonu davam etdirib qulaq asa bilərsiniz, yəni dinləyə bilərsiniz. Deməli, şəkildə nə görürük? Baxın, uşaqlar, bu cırtdandır, bu da nənəsidir, bu da cırtdanın dostlarıdır, düzdürmü? İndi şəkilə əsasən danışaq, yəni çox özümüzü yormadan şəkilə əsasən danışaq. Deməli, cırtdan nənəsinə yaxınlaşdı. Cırtdan nənəsinə yaxınlaşıb sizcə nə istəyə bilər? Meşəyə odun yığmağa, getməyə icazə istəyər. Deməli, cırtdanın orada əsas məqsədi nə idi? Dostları ilə birgə meşəyə odun yığmağa getmək istəmək idi. Düzdür? Bəs nənəsi nə verir onlara? Yağ, çörək. Çörəyin üzərinə yağ yaxması edib verir. Düzdürmü? Düzdür. Cırtdanın dostları, cırtdan o qədər tənbəl olur ki, uşaqlar cırtdanın dostları torba daşsa da cırtdan torba daşmaq istəmir. Yəni, nağılda belə bir ifadə də keçir. Nə edirdi? Cırtdan nənəsi onu razılaşdı ki, dedi, yağ yaxması verim, yeyin. O şəkildə də icazə vermiş oldu. Faydalı məsləhət. Baxaq, nağılı necə danışırlar? Adətən belə başlayırlar. Baxın, mən sizə bayaq da dedim. Nağıllar necə başlayır? Biri var idi, biri yox idi ilə. Ortada deyirlər. Günlərin bir günü. Nağıl sona çatanda isə deyirlər. Göydən üç alma düşdü. Biri mənim, biri özümün, biri də nağıl söyləyənin. Əslində, bu maraqlıdır, mən belə deməmişdim. Biri mənim, biri nağıl danışanın, biri də nağıl dinləyənin. Amma burada görürsünüz, əslində, bunlar hamısı eyni adamdır. Biri mənim, yəni mən. Biri özümün, yenə mən. Biri də nağıl söyləyənin. Nağıl söyləyən kimdir? Yenə də mənim. Yəni, üçü də mənimdir. Deməli, nağıl belə başlayır. Biri var idi, biri yox idi. Ortasında günlərin bir günü, bu kimi ifadə var. Və sona çatanda isə alma düşdü. Biri mənim, biri özümün, biri də nağıl söyləyənim. Siz nənə-babalarınızdan hansı nağılları eşitmişsiniz? Onlardan birini yoldaşınıza danışın. Bu artıq sizin öz işinizdir, öz tapışığınızdır. Hansı nağılları eşitmişsinizsə, onları bir daha dəqiqləşdirin. Məsələn, əgər nənəniz, babanız ya da ana-atanız sizə 2 ay, 3 ay ya 1 il bundan əvvəl hər hansısa bir nağılı danışıbsa, yadınızda qalıbsa, siz də öz hafizənizi yoxlayın, yaddaşınızı yoxlayın. Gedin deyin ki, ay nənə, mən nağılı danışmaq istəyirəm.
Gör, mən düz danışıram. Düzmü yadımda qalıb mənim həmin nağıl? Onlar sizə cavabını deyəcəklər. İndi isə deyir, nağılı oxuyun. Nağılın hansı hissələri şəkillərdə təsvir olunub? Gəlin, baxaq. Ağca və cırtdanlar. Bəzi kitabda ağca yazılıb, amma mən ağbəniz olaraq bilirəm. Aybəniz ya da ağbəniz olaraq. Ola bilər ki, ağca da olsun adı. Ağca və cırtdanlar. Başlayıram. Biri var idi, biri yox idi. Ağca adında gözəl bir şahzadə vardı. Onun ögey anası olan kraliça çox zalim idi. O istəmirdi ki, kimsə ondan gözəl olsun. Bir gün kraliça güzgüsünə baxıb soruşdu. De görüm, dünyada məndən gözəl varmı? Güzgü ona dedi. Kraliçam, sən çox gözəlsən, amma ağca səndən də gözəldir. Kraliça qəzəbləndi. Ağcanı meşədə azdırmağa əmr etdi. Keşikçilər əmri yerinə yetirdilər. Ağca meşədə balaca bir daxma gördü. Sən demə, bu daxmada 7 cırtdan yaşayırmış. Cırtdanlar ağcanı görəndə sevindilər. Gözəl qız, bizimlə qal. Ev işlərində bizə kömək edərsən. İndi isə sizə zalim kraliçadan danışım. Kraliça yenə də güzgüsündən soruşdu. De görüm, ən gözəl kimdir? Kraliçam, sən gözəlsən. Amma ağca səndən də gözəldir. Qəddar kraliça küpə girən qarını çağırıb ona zəhərli alma verdi. Qarı almanı götürüb cırtdanların daxmasına getdi. Qapını döydü. Ağca evdə tək qalıb darıxırdı. Qarını içəri buraxdı ki, onunla biraz söhbət etsin. Aha. Mətnimizin birinci hissəsini yekunlaşdırdıq. İndi isə sizə suallar verir. Deyir, ağca hansı təhlükəsizlik qaydasını pozur? Sizcə, onu hansı təhlükə gözləyir uşaqlar? Yaxşıca fikirləşin. Sizcə, ağca burada hansı təhlükəsizlik qaydasını pozdu? Yəni, nə etdi ki, onun həyati təhlükəsi yarandı? Həyatına bir təhlükə şans açdı, belə deyək. Tapa bilənlərə afərin, tapa bilməyənlər də pis olmasın. Cavabı bir yerdə deyək, tanımadığınız birini uşaqlar evinizə almaq olmaz. Hələ ki, evdə təksizsə, heç almaq olmaz. Ümumiyyətlə, nə olursa olsun almaq olmaz. Tanımadığımız birini evdə də tək isə xüsusilə evə almaq olmaz. Yəni, olmaz ki, qoyaq ki, qapıdan içəri girsin. Deməli, ağca bu təhlükəsizlik qaydasını pozmuş oldu. Onu hansı təhlükə gözləyir? Yəni, qarının biz xarakterini bilmirik, hələ bilmirik nə məqsədlə əslində bilirik. Amma, yəni, ağca hələ bilmir axı. O nə məqsədlə gəlib? Düzdür, nağıl danışan buna bizi bundan xəbərdar eləyir. Amma baxın, gəlin, görün ki, ağca bundan xəbərdardır. Xeyr, xəbərdar deyil. Deməli, ağca qarının xarakterini bilmir, necə bir insan olduğunu bilmir, hansı niyyətinin olduğunu bilmir. Buna görə də onu evə alması, dəvət etməsi, tanımadan, xüsusilə də evdə tək olu ola, heç də düzgün deyil və təhlükəsizlik qaydasını pozmuş olur. Amma nağıl danışan bizə deyir ki, deməli, qəddar kraliça nə edib? Zəhərli almanı küpə girən qarıya verir və küpə girən qarı da gəlib aybənizə verəcək. Yəni, təbii ki, bunun həyati təhlükəsi nə ola bilər? Ağca həmin almanı yiyəcək, zəhərlənəcək. Yəni, yiyib zəhərlənə bilər, əgər məntiqli davranmasa. Nağılda hansı sihirli əşya var? Onun sihri nədədir? Sizcə, nağılda hansı sihirli əşya var? Hansı sihirli əşya var? Alma deyənlər. Eləməyin də. Alma zəhərli ola bilməz. Zəhər qata bilərlər də. Və sizcə, güzgü dil açıb danışa bilər. Güzgü deyə bilər. Səndən gözəli var, səndən gözəli yoxdur. Sizcə, bu mümkündür? Baxın, alma ola bilər ki, zəhərli olsun. Yəni, onun real ola bilər. Onun içinə ola bilər vaxtı keçər, ya çürüyər, ya nəsə bir olar, insana pis təsir eləyər. Ya da ümumiyyətlə, elə bir maddələr var ki, onun tərkibinə yeridə bilərlər. Amma
güzgü heç görmüşsünüz mü güzgü danışa? Ya da güzgü canlana deyə ki, səndən gözəl budur ya da sən hamıdan gözəlsən. Belə bir fikir dediyini sizcə məntiqinizə sığışır? Real həyatda belə bir şey var? Real həyatda görmüşsünüz güzgü danışmağını? Xeyr. Deməli, nağılda hansı sehirli əşya var? Güzgü. Onun sehri nədədir? Təbii ki, danışmağında və müəyyən etməkdə, yəni gözəl varmı, yoxmu bunları deməkdə. Açar sözlərə uyğun obrazları tapın. Hər obraz haqqında bir cümlə qurun. Baxaq. Paxıl, zalım, qəddar. Paxıl ümumiyyətlə nə deməkdir uşaqlar? Əgər birinin birində olan hər hansı bir əşyaya, nə bilim, xarakterik xüsusiyyətinə, uğuruna göz dikiriksə, çox yaxşı olmayan bir xüsusiyyətdir, yəni də pis bir xüsusiyyətdir, uzaq olsun. Yəni, kimisə əşyasına, xarakterik xüsusiyyətinə ya da uğuruna göz dikiriksə, bu bizə xoş təsir eləmirsə, içimizi yiyirsə, demək ki, biz paxılıq. Paxıllıq budur. Zalim olmaq, yəni zalim mərhəmətsiz olmaq, yardımsevər olmamaq. Məsələn, hər hansısa biri əzilir bir yerini, necə deyim, yıxılır. Siz ona nə edirsiniz? Əlinizi verirsiniz, qaldırırsınız, kömək edirsiniz, düzdür. Amma zalim insanlar mərhəmət istəyəmirlər. Deyir, əşi, qoy yıxılıb elə qalsın da orada, üstündən birini də vurur hələ. Yəni, zalim o deməkdir. Ya da biri susuzdur, su istəyir, siz ona su verirsiniz. Bu, sizin mərhəmətli olduğunuzu göstərir. Amma elə insan ola bilər ki, hətta nəinki su vermək, suyu onun gözün qabağında içər, heç ona verməz. Belə insanlar qəddar, zalim insanlardır. Deməli, hansı xarakterə, hansı obrazın xarakterinə aiddir sizcə bu paxıl, zalim, qəddar? Bəli, kraliçanın. Nazirləşdirək. Amma ən nazidir. Aha. Gözəl, mehriban, gülərüz. Sizcə bu hansına aiddir? Hansına aiddir? Təbii ki, dağcaya. Çünki güzgü də deyirdi ki, səndən gözəl ağca var, eyni zamanda ağca gülərüz idi, gözəl idi, həm də mehriban idi. Balaca, saqqallı, qonaqpərvər. Bunlar kimlər idilər? Cırtdanlar. Niyə qonaqpərvər deyirlər uşaqlar? Çünki onlar ağcaya qapılarını açdılar, yerlərini verdilər, düzdürmü, evlərini bölüşdülər. Deyə bilərlər də, yəni ağca, sən olmaz evimizə, qoymuruq səni. Amma onlar ağcanı dəvət etdilər, düzdürmü? Bəli. Xatırla, əlamət bildirən sözlər. Uşaqlar, əlamət bildirən sözlər hansı olaraq cavab verirdi? Necə, hansı və nə cür suallarından birinə cavab verirdi? İndi baxın, bu paxıl, zalım, qəddar, kraliça, düzdürmü? Paxıl, kraliça, necə paxıl, zalım, kraliça, necə zalım, necə qəddar, gülərüz ağca, ağca, necə gözəl, necə gülərüz, necə mehriban və ya balaca saqqallı qonaqpərvər, necə balaca, necə saqqallı, necə qonaqpərvər, ya da hansı balaca, balaca ağca, hansı ağca, özür istəyirəm, balaca cırtdan, hansı cırtdan, balaca cırtdan. Bu şəkildə nə olur? Onların əlamətini bildirmiş olur. Bəs buradakı kraliça, ağca, cırtdan sözləri nə bildirir uşaqlar? Dedik ki, bunlar əlamət bildirir. Yaxşı, bəs kraliça, ağca, cırtdan sözləri hansı suala cavab verir? Kim kraliça, kim ağca, kim cırtdan, kim nə, hara suallarından birinə cavab verən nitq hissəmiz hansıydı? Nitq hissə olaraq keçməmişdi daha doğrusu. Kim nə, hara suallarından birinə cavab verən nə bildirirdi? Ad bildirirdi, doğrudur. Ümidvaram ad bildirir dediniz. İndi isə mətnin davamını oxuyuruq.
hadiselerin ardıcıllığına dikkat edindir. Aa, burada şekillerin hansı hisseler şekilde təsvir olunub? Baxın. Burada şekilde təsvir olunan Ağcanın cıddanların yanına getməsi, cıddanlarla birgə oynaması bu şekilde təsvir olunub. Görürsünüz, kraliça deyəndə ki, dünyada məndən gözəl kim var? Ağcanın rəsmini göstərir, deyir, səndən gözəl Ağca var. Burada isə küpə girən qarı artıq zəhərli alması ilə qapını döyüb, Ağcanın yanındadır. Davam eləyək. Küpə girən qarı zəhərli almanı Ağcaya verdi. Ətrafda uçuşan quşlar almanı onun əlindən yerə salmağa çalışdılar. Heç nədən xəbərsiz Ağca onları qovdu. Quşlar cırtdanlara xəbər apardılar. Cırtdanlar gələndə artıq gec idi. Ağca almanı yiyib dərin yuxuya getmişdi. Cırtdanlar onun üçün qızıldan yataq hazırladılar. Gecə gündüz Ağcanın keşiyini çəkdilər. Günlərin bir günü şahzadə meçədən keçirdi. O, cırtdanların daxmasına girdi. Ağcanı görüb onun gözəlliyinə heyran oldu. Şahzadə Ağcanın əlindən tutdu. Elə bu vaxt Ağca gözlərini açdı. O zamanlar onlar xoşbəxt yaşadılar. Kraliçanı bir daha görən olmadı. Göydən çalma düşdü. Biri məni, biri nağıl söyləyəni, biri də nağıl dinləyənin. Görürsünüz, baxın, nağılın başında biri var idi, biri yox idi ilə başladı. Günlərin bir günü nağılın ortasında dedi. Nağılın sonunda da nə dedi? Göydən üç alma düşdü. Yəni, nağılların quruluşu bu şəkildə olur. Hadisələrin ardıcılığını bərpa edərək nağılı danışın. Gəlin görək bunlardan hansı birinci baş verib. Ağca meşədə cırtdanlarla tanış oldu. Kraliça Ağcanı meşədə azdırmağı əmr etdi. Şahzadə Ağcanı oyatdı. Küpə girən qarı zəhərli almanı Ağcaya verdi. Uşaqlar, hansı hadisə birinci təsvir olunub nağılda? Yəni, hansı hadisəni siz birinci gördünüz? Bəli, baxın, burada birinci bu hadisə olur. Kraliça Ağcanı meşədə azdırmağa əmr edir. Meşədə azdırdıqdan sonra Ağca kimlərlə tanış olur? Əlbəttə cırtdanlarla, doğrudur. Ağca meşədə cırtdanlarla tanış oldu. Daha sonra küpə girən qarı zəhərli almanı Ağcaya verdi və nəhayət xoş sonluqla bitdiyi üçün Şahzadə Ağcanı oyatdı. Uşaqlar, bir də onu deyim ki, nağıllar hər zaman xoş sonluqla bitir. Xüsusilə uşaqlar üçün olduğuna görə, uşaqların psixologiyasına belə deyim, mənfi təsir etməməsi üçün daha çox nağılları biz belə bilirik ki, sonluqlar hər zaman xoşbəxtliklə bitir. Nə qədər əvvəldə çətinliklərlə rastlaşsalar da obrazlar, amma daha sonda, ən sonda bütün obrazlar həyatlarından məmnun şəkildə yaşamağa davam edirlər. Ağca və cırtdanlar nağılında hansı obrazlar var? Baş qəhrəman kimdir? Yaxşı uşaqlar, bundan öncə nə demək istəyirəm? Bizim mətnimizin, yəni nağılımızın adı nə idi? Ağca və cırtdanlar. Sizcə burada baş obraz kim olar? Baş qəhrəman kim olar? Təbii ki, Ağca, çünki söhbətlər Ağcanın üzərində qurulur. Yəni, hara çevirsək də yenə gəlib Ağcanın üzərində dayanırdı. Hansı obrazlar var idi? Yadımıza salaq. Kraliça var idi, Ağca var idi, cırtdanlar var idi, küpə girən qarı var idi və şahzadə var idi. Düzdür? Şəxs adlarını seçib cümlədə işlədin. Baxaq. Şəxs adları deyir. Oğlan, Fərid, müəllim, həkim, Yusif, Selcan, qardaş, bacı. Uşaqlar, bunlardan hansı şəxs adlarıdır? Şəxs adları dedikdə, yəni bizim adlarımız nəzərdə tutur. Məsələn, sizin adınız nədir? Nəman, Nərgiz,
Tural, Samir, Nurlan vesaire kimi. Adınız nədirsə, yəni şəxs adları hər hansı bir şəxsin adı hesab olunur. Məsələn, burada şəxs adları sizcə hansı ola bilər? Fərid, Yusif, Selcan. Burada gördüyünüz oğlan şəxs adı deyil. Oğlan ümumidir, kimisə adı deyil. Hər hansı bir, məsələn, göstərə bilərsiniz. Bax, bu oğlan. Siz onun adını deməliyiz axı. Sadəcə, yəni, adını ad bildirən sözdür oğlan. Yəni, kim oğlan? Amma siz şəxsin adını vurgulamadınız. Sadəcə, ümumi olaraq dediniz ki, oğlan. Amma, məsələn, Fərid deyəndə biz başa düşürük ki, şəxsən kimdən danışılır? Yusif. Görürsüz, şəxs adıdır. Selcan. Görürsüz, şəxs adıdır. Müəllim. Müəllim axı şəxs adı deyil. Müəllim peşədir. Həkim. Həkim peşədir. Qardaş. Qardaş, yəni sənin qardaşındır. Bacı da sənin bacındır. Yəni, bunların adları verilsəydi, məsələn, qardaşının adı, tutaq ki, Nurlandı. Düzdür. Bu olacaq idi şəxs adı. Bacının adı, tutaq ki, Tünzalədir. Məhz bu olacaq idi şəxs adı. Amma ümumi şəkildə verəndə qardaş, bacı, müəllim, həkim, oğlan bu şəkildə verəndə şəxs adı kimi getmir. Xüsusi olaraq ad verilsin. Fərid, Yusif, Selcan, baxın, bu nümunələrdəki kimi adlar verilməlidir. İndi baxaq, bunları bilməliyik. Şəxs adları həmişə böyük hərflə yazılır. Təbii ki, adam adları, şəxs adları deyəndə uşaqlar burada çaşmayın. Yəni adam adları, insan adları hər zaman böyük hərflə yazılır. Cümlənin ortasında da gəlsə, axırında da gəlsə, əvvəlində də gəlsə. Yəni çaşmayaq ki, ay cümlənin əvvəlində gəlmədi deyə mən onu böyüklə yazmam. Xeyr, adam adları cümlənin ortasında da gəlsə, axırında da, əvvəlində də böyük hərflə yazılır. Baxın, cümlənin əvvəlində. Ana kitabxanaya getdi. Görürsünüz, cümlənin əvvəlində yazılıb ilk hərfi böyük hərflə. İndi cümlənin ortasında baxırıq. Ana sözü cümlənin əvvəlində deyil ki, ortasındadır. Baxın, əvvəlində olsaydı burada olardı. Amma ortasındadır. Amma yenə də buna rəğmən ana sözünün ilk hərfi nə edilib? Böyük hərflə yazılıb. Cümlənin sonunda, baxın, cümlənin sonundadır ana sözü. Və sonunda gəlməsinə rəğmən yenə də ilk hərfin nə edilib? Böyük hərflə yazılıb. Yəni, əvvəlində də gəlsə, ortasında da gəlsə, sonunda da gəlsə, adam adları böyük hərflə yazılır. İlk hərfi. Ləman da olsa, Lamiyə də olsa, bayaq da dedim, Nərgiz də olsa, Jalə də olsa, Lalə də olsa, hər hansı bir adam olursa, adı olursa olsun, hər zaman ilk hərfin nə olacaq? Böyük hərflə yazılacaq. Cümlələri köçürün, şəxs adlarının altından xətt çəkin. Baxaq, Şəfiqə nağıl kitabı aldı. Sizcə burada hansı adam adıdır? Şəxs adıdır. Uşaqlar, adam adı bərabərdir şəxs adı. Yəni, orada çaşmayın. Adam adı, şəxs adı, eyni şeydir. Bəli, Şəfiqə. Şəfiqə adam adıdır. Görürsünüz, Şəfiqə kim Şəfiqə? Xüsusilə addır. Uşaqlar Firidun müəllimə təşəkkür etdilər. Burada şəxs adı hansıdır? Bəli. Nənəm bizə Məlik Məmmədin nağılını danışdı. Doğrudur, Məlik Məmməd. Burada Məlik Məmməd adam adıdır, yəni şəxs adıdır. Cümlələri köçürün, şəxs adlarını düzgün yazın. Qoca qarı Fatmaya bir cüt qızıl başmaq verdi. İndi baxın, burada sizcə hansı adam adıdır? Qoca qarı Fatmaya bir cüt qızıl başmaq verdi. Təbii ki, Fatmayadır. Fatmaya adam adı, Fatma adam adıdırsa, deməli, ilk hərfi nə olmalı idi? Böyük hərflə yazılmalı idi. Hamı yatmış, cütdən oyaq. Bəli, burada cırtdan böyük hərflə yazılmalıydı. Küpə girən qarı Ağcaya zəhərli alma verdi. Ağca.
adam adıdır ve buna göre de büyük harflə yazılmalıydı. İndi burada belə bir tapşırıq var. Deyir, nağıl qəhrəmanlarından birini seçin, onun haqqında fikir və arzularınızı yazın. İndi siz əgər qruplara bölünsəydiniz ya da heç qruplara bölünmədən hərəniz, hər biriniz özünüz 4 obrazın 4-ünə də arzularınızı yazardınız. Məsələn, kraliçəyə nə yazardınız uşaqlar? Tanrı sənə insaf versin. Bu şəkildə. Yəni, kraliçənin nə olmağını istəyərdiniz? Mərhəmətli olmağını istəyərdiniz. Düzdür? Yaxşı bir obraza çevrilməyini istəyərdiniz. İnsanlara yaxşılıq etmək, yəni zülüm etmək əvəzinə yaxşılıq etməyini, ürəyində kin saxlamamağını, belə deyim, yəni yaxşı olmağa. Düzdür, biz hələ birinci sinifi. Kraliçaya mərhəmətli olmağı, yaxşı olmağı, heç kəsə paxıllıq etməməyi arzulayardıq. Ağcaya nə arzulayardıq? Ağca zətən xoşbəxt oldu, düzdür, onsuz da həyatından məmnun oldu sonunda. Amma yenə də sonsuz xoşbəxtliyi arzulayardıq Ağcaya. Niyə görə? Çünki Ağcanın ürəyi doğrudan da təmiz idi, gülər üz idi, mehriban idi. Cırtdanları da eyni şəkildə, cırtdanlar da çox yaxşı idilər. Onlar da mərhəmətli idilər, qonaqpərvər idilər ki, Ağcaya öz yerlərini, evlərini vermişdilər. Onlara da xoş arzular. Belə deyil, hamısını əslində xoş arzular arzuladıq. Görürsünüz, Şahzadəyə də eynən Ağcaya arzuladığımız kimi. Hər birinə xoş arzularımızı diləyirik, yönləndiririk. Belə, nağılçılar, mövzumuz bu qədər. Ümid edirəm ki, qaranlıq hər hansısa bir məqam qalmadı. Özünüzə yaxşı baxın.